Rusya Dövlət Duması Prezident Vladimir Putin'e Ukrayna'nın şərq ərazilərindəki separatçıların tanınması üçün müraciət ünvanlayacaq. Qondarma Luqansk ve Donetsk Xalq Respublikalarının tanınması ideyası hakimiyyət yönlü partiyalardan irəli sürülüb. Artıq Kremlin'den de bu təklifə cevap verilib. Rusiyalı deputatlar hesab edirlər ki, NATO'nun şərqə doğru genişlənməsinə ən uyğun cevap separatçıların tanınmasıdır. Qərarın lehinə 351, əleyhinə isə 16 deputat səs verib. Bir deputat bir tərəf qalıb. Duma sədri Vyacheslav Volodin bildirib ki, qərar dərhal imzalanacaq və dövlət başçısına göndəriləcək. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov artıq məsələyə münasibət bildirib. TASS agentliyinin söz gedən məsələ ilə bağlı sualına Peskov cavab verib ki, qondarma respublikalarının tanınması imkanları ilə bağlı heç bir rəsmi qərar qəbul edilməyib. Rusiya ictimaiyyəti Donbasın taleyinə biganə deyil. Amma Moskva dəfələrlə bəyan edib ki, Minsk anlaşmasına sadiqdir deyə Peskov vurğulayıb. Kreml rəsmisi Amerika Birleşmiş Ştatlarının dövlət başçısı Joe Biden'in Rusiyanın fevralın 6-sında Ukraynaya hücum edəcəyi ilə bağlı bəyanatını da şərh edib. Peskov bu açıqlamanı Avropada gərginliyi artırmaq üçün görünməmiş kampaniya adlandırıb. Həqiqətən bundan bütün dünya hərarət içindədir. Bu Avropada gərginliyi artırmaq üçün informasiya kampaniyasından başqa bir şey deyil deyə Peskov vurğulayıb. Onun sözlərinə görə Prezident Vladimir Putin bəzən Rusiyanın Ukraynaya planlaşdırdığı iddia edilən hücum tarixi ilə bağlı xəbərlərə zarafatla yanaşır. O, müharibənin başlayacağı ilə bağlı dəqiq saatın hardasa dərc edilib edilmədiyini də bilmək istəyir, deyə Kremlin sözcüsü vurğulayıb. Bu arada Rusiya hökuməti ilhaq olunmuş Kırımda təlimlər keçən qoşunlarının bir hissəsini daimi dislokasiya yerinə geri çəkməyə başlayıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, Cənub və Qərb hərbi dairələrinin bölmələri hərbi texnikaları dəmir yol və avtomobil nəqliyyatına yükləməyə başlayıb və artıq bugün öz hərbi qarnizonlarını aparmağa başlayacaqlar. Ayrı-ayrı bölmələr isə hərbi karvanların tərkibində əraziləri tərk edəcəklər. Bu arada NATO'ya üzv dövlətlərin müdafiə nazirləri fevralın 16-17-sində Gürcüstan və Ukraynadan olan həmkarları ilə birlikdə Qaradəniz regionundakı vəziyyəti müzakirə etmək üçün Brüsseldə bir araya gələcəklər. Nazirlər Rusiya ilə Qərb arasında artan gərginlik fonunda Avropanın şərq və cənub-şərq ərazilərində hərbi mövcudluğunun genişləndirilməsini də müzakirə edəcəklər. Konkret olaraq, qurum Rumıniyada hərbi qüvvələrini yerləşdirməyi, eyni zamanda Baltikyanlı ölkələr və Polşada hərbi mövcudluğunu gücləndirməyi planlaşdırır. Qeyd olunub ki, regionda hərbi fəaliyyət Danimarka, Niderland, İspanya, Amerika Birleşmiş Ştatları və Böyük Britaniyadan hərbi gəmilər və təyyarələrin göndərilməsi hesabına genişləndirilir. Bəxtiyar Fətullayev, Nigar Əhmədova, ATV Xəbər.